Salyan rayonunda Avropa oyunlarının rəmzi qapısında kickboksing üzrə məşqçi Rahil İskəndarov məşəli qəbul etdi. Sonra yürüşə start verildi. 10 məşəlçi 8 küsə keçməklə 3200 metr məsafəni qət etdilər. Sonra Rəmzi Alovu boks üzrə Azərbaycan çempionu Cavid Quliyev qəbul edərək ümumilli lider Heydər Əliyevin adını daşıyan parkda səhnəyə qaldırıb 1-ci Avropa oyunlarının məşəlini alovlandırdı. Ardınca Avropa oyunlarının çırağı da yandırılaraq yarışlar başa çatana qədər rayonda saxlanılmaq üçün Heydər Əliyev mərkəzinə təqdim olundu. 1-ci Avropa oyunları Azərbaycanda başlanıb. Bu çox böyük bir təntənədir. Biz arzu eləyirik ki, bu oyunlar davamlı respublikamızda keçirsin, bundan da təntənəli oyunlar keçirsin. Biz çox sevinirik ki, belə bir məşəl bugün Salyan rayonunda yanır. Çox fərəhsiz keçirik, çox sevinirik biz, həddindən artıq sevinirik. Salyandan sonra Avropa oyunlarının məşəli Neftçalaya yola salındı. Burada isə boksçu Ceyhun Mehdiyev məşəli qəbul etdi. Estafetçilər Heydər Əliyev prospekti boyunca 4 kilometr hərəkət etməklə Kürt çayının sağ sahilində salınan bayraq meydanına çatdılar. Meydana toplaşanların alqış sədaları altında Avropa oyunlarının məşəlini məşqçi Dilavər Yaqubov səhnəyə qaldırıb rəmzi məşəli alovlandırdı. Alovlanacaq məşəl, əlbəttə, alovlandır! Sonra 1-ci Avropa oyunlarının çırağı yandırılaraq yarışlar başa çatana qədər saxlanılmaq üçün rayona təhvil verildi. Ardınca məşəlçilər səhnəyə dəvət olundu. Estafet yürüşünə Ulduz Elçilər, Rafael İskəndərov və Coşqun Rəhimov da qoşulmuşdu. Bildiyiniz kimi alov başlanır Azərbaycanın ən gözəl tarixi bir yeri olan atəşgahdan başlandı və bugün artıq bir neçə rayonları geridə qoyduq. İndi bugün Neftçalada yanır. Hələ bir neçə rayon var İnşallah. Və bu rayonlara gedən bütün idmançılara uğurlar arzulayırıq, səfirlərə uğurlar arzulayırıq. Bu tarixi hadisəni gələn yaddaşlarımıza qızıl hərflərlə yazaq. Var olsun Azərbaycanımız. Amin. Bununla da 1-ci Avropa oyunlarının məşəlinin cənub bölgəsində təqdimatı başa çatdı. Növbəti günlərdə isə məşəl Aran bölgəsində nümayiş etdiriləcək. Elnur Ələkbərov, Vüsal Ələkbərov, Salyan Neftçala.